Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün videonu bəyənib, kanala abunə olub, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Bakının bir sıra bazarlarında xüsusilə erkək dana ətinin qiymətində artım qeydə alınıb. Səyyar TV Milli Aza istinadən xəbər verir ki, əvvəllər 19-20 manata təklif olunan sümüksüz dana əti bu günlərdə 21-23 manatadək bahalaşıb. Hazırda sümüklü mal ətinin kiloqramı isə 19 manata təklif olunur. Satıcıların sözlərinə görə qiymət artımının əsas səbəbi dabaq xəstəliyinə görə danaların sayının azalmasıdır. Onlar bildirirlər ki, qoyun ətinin qiyməti də dana əti ilə eyni səviyyədədir. Hazırda kiloqramı 21 manata satılır. Alıcılıq 50%-ədək azalıb. İnsanlar hazırda ət almağa ehtiyat edirlər. Bazara girən bütün ətlərin sertifikatı var. Amma yenə də satış yoxdur. Məsələ ilə bağlı iqtisadçı Xalid Kərimli bildirib ki, mal bazarlarının bağlanması, mal-qaranın məhdudlaşdırılması bazarda təklifi aşağı salan faktordur. Bu da bazar qaydalarına uyğun olaraq qiymət artımına səbəb ola bilər. Bu cür xəstəliklərin yayılması sahibkarlara ciddi ziyan vura bilər. Qeyd edək ki, bir sıra ölkələrdən Azərbaycana müvafiq malların idxalına məhdudiyyət qoyulub.